Yüqar bəy, sizə də məlumdur ki, mən bu günlərim, mənim bağlı daha doğrusu, bu günlərim Fransa mediasında böyük bir məqalə yayıldı. Radio France'da, ora mənim müsahibəmlə yanaşı, sizin mənə verdiğiniz məlumatlar da öz əksini tapırdı həmin məqalədə. Bilirsiniz ki, mən SOCAR terror təşkilatı, yəni cinayətkar bir qrupla mübarizə aparıram. Halbuki onlar daha güclüdür məndən, yəni bunu tam etiraf edirəm. Amma əlimizdən gəldiyi qədərinə sizin verdiyiniz, özümün topladığım məlumatlarla bunları dünyada ifşa etməyə çalışıram. Və SOCAR haqqında ilk öncə sizə sual vermək istəyirdim. Rövnəq Abdullayevin qara kassası Mahir Məmmədov. Bununla bağlı artıq mən bir neçə video çəkib paylaşmışam ki, Mahir Məmmədov kimdir? Əsasən Gürcüstanda məskunlaşıb, bildiyim qədərindən illər öncə Mahir Məmmədovun adı mətbuatda hallandıqca öz üzərində olan bütün əmlaklarını həyat yoldaşı Məmmədovanın və oğlu Ələsgər Məmmədovun adına keçirilib. İstərdim ki, ilk öncə bu adamdan başlayaq, daha sonra edəcəm sizə. Birinci bu Radio France'dan danışın. Çünkü çok güzel haberlerdi ve beynəlxalq seviyede yayılan haberlerdi. Siz çok çalışırsınız Azerbaycan medyasında, sözünüzü çatdırabilirsiniz. Ancak çatdırdığınız sözler her bir insan Azerbaycan'da büyün bilir ki ya türmədədir, ya işkence altındadır, ya korkur. Bugünkü günde o büyük bir uğurdu. Sizin için de, bizim için de. Çünkü ne kadar ki biz harici, yüksek seviyeli, beynəlxalq seviyede medyalarda İlham Əliyevin korrupsiya meseleleri bilinse, o kadar daha tez onların sanksiyaları ve başka sahip şeyler yakınlaşacak. Sokardan danışmanız için siz görürüm çok vuruşursunuz, çok roliklar çekirsiniz, çok işler açırsınız. Ancak bugünkü günde ben bir tane bir söz diyeyim. Bu işlerin arkasında, rövneğin arkasında duran beylerdi, İlhamdı. Yani bu balaca Mahir Məmmədovdu, hem Adnan'dı, o bizlerin adlarını çekirsiniz. Onlar sadece onların kara kasalardı. Yani düz de onlar da böyle pullar kazanır, oğruğla. Çünkü rövnek pul oğruyanda onlar da görür ki, rövnek pul oğruyur. Onlar özleri de koşulur prosesine de büyük pullar eldiler. Herası artık milyarder olubdu. Herası bu balaca bunların cibləri belə deyik, qara kasaları. Mahir Məmmədov, ben onu tanıyorum Gürcistan'da. Bilirsiniz ki, ben Saakaşvili'yle işlemişim. Ve orada Sokar o vaxtı təzə-təzə inkişaf edirdi, təzə-təzə başlayırdı. Ve dəfələrlə görüşmüşük, tanıyıram, belə şəxsən tanıyıram. Onu deyə bilərəm ki, Mayr öz başına heç bir kimdir, öz şəxsi, öz qərarına görə heç bir qərar verə bilməz. Onun arxasında duran rövnəkdir, rövnəyin arxasında duran bəylərdir. Bu bütün rövnək öz başına heç bir vaxt bir dənə addım ata bilməz. Bu Mahirdə Rövnəyin gücü o qədər böyükdür. Bu həm bilirsiniz Azizun rəhbərini gündüzü təyin eləmişdi. Bütün akordun işlərini sonra gündüzdən alırdıq. Ancaq Rövnə ilə razılaşdırırdıq. Bütün məsələləri bu Azizun bizə Azizun Holding deməli işi gedirdik gülməli olurdu. Güya ki işçilər gedirdik bu gündüzlə danışmağa deyirdi gelin şeyine, rövneyle razılaştırın. Neyse. Mesela ondan gitmeyin. Bunlar hamısı bir pristupni grupirovka diye Rusça diyeyim. Başında İlham Əliyev durubdu. Altında da arkada da belə deyək. Bəylər üzerinden bütün bu balaca ya böyük memurları, bu oligarkları hamısını kontrolda saxlayan bəylər Eyüboğdu. Ona göre bu balaca xırda adamlar düzdür. Onlar vacibdir. Onların cinayetlerini siz açırsınız. Böyük işler görürsünüz. Ancak esas o Rus'un sözü var. Рыба гниет головы. Siz onun arkalarını aktarın beyler. Beyler de bu işlerin arkasında duran Mehmet Bey. Tural Bey'in güzel bir verilişmişi oldu. Axırda tam axıracan baksanız orada işlersiniz. İlham Aliyev
belə deyək, Krosno Atesli özünü elə görür və onun böyründə olan məmurlar, nəm altlarında olan lotular hamısı bu Donun əlinin altında, Carleon'un əlinin altında işləyən adamlardır. Ona görə bunlar heç biri öz başına bir addım ata bilməz. Özü də ölüm qərarı verməyə gərək 100% o qərarı ancaq bəylər verir, ya ilham verir. Başqa adam onu verə bilməz. O Bəxtiyar Hacıyev kimi yazıq, Allah qapılarını açsın. Elə, deməli, aparıb işgəncə vermişdilər, başına nə işləmişdilər, nə inəmişdilər. Allah günahlarından keçsin bunların. Bu adamlar, bilsən, bu namusdan, qeyrətdən artıq bunlar heç düşünmürlər, danışmırlar. Bunlar ancaq bir dənə bir şeydən qorxurlar, sanksiyadan və beynəlxalq qurumlardan. Çünki Azərbaycanda daxildə özləri xanla altında kölələrdir. Öz başına ürəyi nəsliyir İlham Əliyev yuxarıda başda olaraq, altda da onun balaca xırda küçükləri, elə Mahir Məmmədov kimi, obislər kimi, onlar bayaq yenə dediyim kimi özləri üçün ancaq bir hissəni uğruyurlar, çünki əsas onların adında, onların yaxınlarının adında İlham Əliyevin əsas mülkləridir. Bu Rövnəyin, nəm Adnanın, nəm obisinin, bubisinin nəyləri xaricdə varsa 80-90% hər şey İlham Əliyevin və ailəsindir. Onlar sadəcə onları saxlayanlardır. Düzdür, 10 milyard pul saxlayırsa 1 milyard da bunun özünündür. Yəni biləsiniz ki, kasıb adamlar deyil siz vuruşduğunuz adamlar. Ancaq Rusun sözü olmasın, Rybakın yöz qalabını. Kim istəyəndə İlham Əliyev döydürür, özüdür, söydürür, türməyə salır. Biz görürük ki, bugün Vasif Talbov elə bəylərin qovumudur. Bəylər elə Düyən Tural'ın kanalında demişəm. İlham Əliyev desə, Rafiq qardaşını öldür, həmən günü öldürər. O, İlham Əliyev o qədər sadiqdir. Və bəylərlə bu şey, bilirsiniz ki, qudaydılar deyəsən, iki bacımla evlənmişdilər. Ancaq nəsə İlham Əliyevin, Mehriban Paşayevan, xoşu gəlməyəndə birisindən onlar ətrafını qardaşlarını da öldürərlər. Bilərsiniz ki, bu mafiya dövlətidir, bu elə-belə dövlət deyil. Birbaşa bir şey ki, ölkənin başında mafiya başçısı durub. Az ki, bugün biz görürük siyasətçilər də, Azərbaycanda bir dənə siyasətçi yox, bir dənə biznesmen yox, bir dənə xarici bir hassa bir beynəlxalq səviyyədə olan bir holding və yaxud da bir dənə təşkilat. Daha da yavaş-yavaş böyük nə təşkilatlar var idisə, Rusiyadan nə tər qaçırlarsa elə də Azərbaycandan artıq çıxırlar. Bugün sabah Putin bitişi bitəndən sonra, Putin bitəndən sonra artıq beynəlxalq səviyyədə bu qurumlar düşəcəklər İlham Əliyev kimi, Lukashenko kimi, nəm obrisi rejimlərin üstünə. Çünki bunlar da eyni Putin'in balaca bir prototipidir, balaca bir kopyasıdır. Putin'in altında, belə deyək, Putin'in qubernatorlarıdır bunlar. İndi çalışırlar ki, Putin'in altından qaçsınlar. Ancaq Davos'da görüşəndə Ukrayna'nın gözəl bir tədbiri olub, ümumiyyətlə. Ora qorxusundan, Putin'in qorxusundan girib orada iştirak eləməmişdi. Ancaq onu dəvət eləmişdilər Ukrayna bu aparıcıları, insanları. Əsər, Məhəmməd bəy, bunlar başa düşülməz bir insanlardır və çox təhlükəli insanlardır.